Bulunduğum Bizim yerden çok razıyım. bu böyük səhnəmiz çok böyük bir müğənnini itirib. Bunu mən tamaşaçılara deyim. Belki de çoxu bilmir. Leyla xanım çok güzel musiqi duyumu ve güzel ses dimiri var. Çok sağ olun, minnettarım. Zamanında çok baxılıqlar elədilər sənə qarşı. Çok haksızlıklar oldu. Mən bunu həmişə demişəm, deyəcəyim de. Səni sadəcə olaraq yönləndirdilər başqa səmtə. Ama bilirsən, çok razıyam hayatımdan da, fəaliyyətimdən də. Bu səmtdə özümü əgər biraz nəsə göstərib, sübut eləyə bilmişəmsə, demək ki, verilən istedad burada ya başqa yerdə. Üzə çıxmalıdırsa çıxacaq da. İndi mən bugün... Qardaşım melomandır, çox böyük melomandır. Yəni, hər musiqiyə... Mən ona dedim ki, bəs mən Leylanın verilişinə gedəcəm. Mən qayıtdı ki, mən çox maraqlı, sən Leylanla nə oxuya bilərsən? Dedim, mən ona bir mahnı ifa edəcəm. O istəsə də, istəməsə də. Biz bugün elə səninlə mən istəyirəm. Yəni, Gilavardan söz düşdüsə, Azər müəllimin, Azər Dadaşovun gözəl bəstəsi və yuxu Azər Zeynalova yeri gəlmişkən, böyük salamlar. Salamlar. Bizi bağışlayın bu cəsarətimizə görə. Sizdən sevdik musiqini, amma bugün nəsə elə təqlid eləməyə mən çalışacağım, Amir isə oxuyacaq. Oxuyaq bir yerdə. Oxuyaq. Gəzir saçlarına ilıq gilava Toxunur nəfəsi yanaqlarına Öpür dodağından küləyənə var Dünya verilib onun ihtiyarına Sen sevgimden haberdar.